Nardaran işi üzrə həbs olunan Müsəlman Birliyinin üzvü Abbas Hüseynin ailə üzvləri Prezident Administrasiyasının yaxınlığında etiraz aksiyası keçiriblər. Onlar deyir ki, Abbas Hüseyn mayın 10-undan cəza çəkdiyi bir saylı həbsxanada karserə salınıb. Abbas Hüseyn iltizam qaydalarını tez-tez pozmaqda ittiham edilir. Ona müəssisə daxili videokonferans formatında məhkəmə ilə 1 il qobustan qapalı rejim cəzası kəsilib. Vəkil Fəxrəddin Mehdiyev bu qərardan apellyasiya şikayəti verib. Abbas Hüseynin anası Rəhmə Hüseynova oğlu ilə sonuncu dəfə martda görüşə bildiyini deyir. Ana deyir ki, oğlunun saxlandığı həbsxana tez-tez dəyişdirilir. Mənim uşağımı türmələri gəzdirirlər. Nə qədər türmələri gəzəcək? Türmə bir dən olar, elə bir yerə gedərəm mən. Mən türmə deyən uşaq axtarıram. Belə şey olur. Mən bilmirəm nə tər şeydirsə. O, hətta deyir ki, bu... Bir nömrəli o türmənin rəisi deyir ki, mənə yuxarıdan göstəriş verirlər, mən də eləyirəm. Yoxsa mən deyir, mənim səninlə nə işim var? Hələ qollarım mən martın 14-ü görmüşəm, indi görüş yatda görməmişəm, bir də bayramda görüşmüşəm. Qolların hamısı qandallar kəsmişdi, burnu sınmışdı əvvəl. Mən də şikayət eləmək istəmirdim, dedim, əfə düşəcək ona görə. Abbas Hüseynin anası oğlunun işinə yenidən baxılması üçün ölkə başçısı İlham Əliyevə müraciət edib. Vəsait proqnozdan əlavə yığılıb. İndi Abbasın vəziyyəti çox ağırdır. İndi bu dəqiqədə qarşıladı. Mən prezidentimlə kömək istəyirəm. Mehriban xanımla kömək istəyirəm. Bu işlərə son qoysunlar. Mənim oğlum Nardalan haqqısabında haqqsız yerə tutulub. İki partiya bırakıblar, 5 nəfəri saxlayıblar. Onlara da azadlıq istəyirəm. Polis əməkdaşları etiraz edən Rəhmə Hüseynovanı ərazidən uzaqlaşdırıblar. Düşmən əlimdə qaldı, nazlı qızın Səkinə, zülfün ağardı qəmdən, dünyasa mən. Abbas Hüseyn 2015-ci ildə noyabrın 26-sında Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Bakının Nardaran qəsəbəsində keçirdiyi əməliyyat zamanı həbs olunub. 2017-ci il yanvarın 25-ində Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə o 20 il müddətinə azadlıqdan məhrum edilib. Bundan əvvəl də mətbuatda onun işgəncələrə məruz qaldığı ilə bağlı xəbərlər yayılıb.